Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Goranboy, Göygöl, Xaçmaz, Siyəzən və Şəki rayonlarında isə mövcud sanitar epidemioloji vəziyyətə uyğun olaraq 2020-ci il 5 avqust saat 06:00-ədək sərtləşdirilmiş xüsusi karantin rejimi davam edəcək. Biqaz xəbər verir ki, şəxslərin yaşayış yerini və olduğu yeri tərk etmək üçün SMS icazənin müddəti 2 saatdan 3 saatədək uzadıldı.